Vahid Əhmədovdan, Vahid Əhmədovdan bir açıqlama var. Vahid Əhmədov görək, çox maraqlı bir açıqlama var dostlar. Görək Vahid Əhmədov Türkiyəli millət vəkili ilə bağlı hansı mövqe sərgiləyir və bu barada danışır mı, danışmır mı? Diqqətlə qulaq asın. Türkiyədən olan deputat Aşpada əleyhimizə səs verdi. Bizim Avropa Şurası Parlament Assambleyası ilə bağlı bəyanatımızda müəyyən məsələlər öz əksini tapıb və Avropa Şurası Parlament Assambleyası nəyə görə buna gedibsə, bu fakt kimi göstərilib. Bu fikirlər Yeni Sabah açıqlamasında Milli Məclisin deputatı Vahid Əliyev deyib. Millət vəkili yanvarın 24-də Azərbaycanın Avropa Şurası Parlament Assambleyasındakı nümayəndə heyətinin fəaliyyətini qeyri-müəyyən müddətə dayandırılmasının səbəblərini izah edib. Vahid Əhmədova görə Aşpanın özünün qəbul etdiyi qərarlarda kifayət qədər qələzli faktlar çoxdur. 20 ildir ki, Azərbaycanla Aşpa ilə münasibətlərdə elə bir ciddi problem yox idi. Müəyyən nöqsanlar olsa da əlaqələr normal idi. Bəs nə oldu ki, Aşpa birdən-birə belə bir qərara gəldi? Çünki Azərbaycan torpaqlarını işğaldan azad etdi. Bundan sonra prezident seçkilərinə start verdi ki, bu da tamamilə düzgün bir addımdır. Vahid Əhmədov əmin edib ki, Aşpadakı bütün bunları qəbul etmək istəmədilər. Onlar Azərbaycanın ərazi bütövlüyünü təmin etməsini istəmirdilər. Çünki erməni lobbisinin Aşpaya təsir gücü çox idi. Digər tərəfdən isə Prezident İlham Əliyevin apardığı müstəqil siyasəti bir sıra dövlətlər qəbul etmək istəmirlər. Dövlət başçısı da Azərbaycan dövlətinin və xalqın maraqlarını nəzərə alaraq öz siyasətini aparır. Ona görə də Aşpada bizə qarşı belə bir münasibətin olması dünən pik nöqtəsinə çatdı və həmkarımız Səməd Seydovun rəhbərliyi etdiyi Azərbaycan nümayəndə heyəti Strasburqdakı işini dayandırdı. Deputat Vahid Əhmədovun fikrincə bu tamamilə düzgün bir addım idi. Mən bunu alqışlayıram, maraqlıdır. 30 ildir ki, torpaqlarımız işğalda olanda onlar lehimizə müsbət qərar çıxardı, addımlar attı mı? Əlbəttə ki, xeyr. Bəs indi nə oldu ki, bu ərazi bütövlüyümüzü təmin edəndən sonra başladılar? Biz başqa dövlətin ərazisinə girməmişik, öz torpaqlarımızı azad etmişik, ona görə də onlar bunu qəbul edib həzm edə bilmirlər. Bu məsələlər də gözlənildi, bu haqda söz söhbətlər olacaq. Həm söhbətimiz onu da diqqətə çatdırıb ki, hazırda nümayəndə heyətimizin fəaliyyəti dayandırılıb. Mənə elə gəlir ki, bu uzun müddət çəkilməyəcək, daha doğrusu. Deputat Vahid Əhmədov deyir ki, mənə elə gəlir ki, bu uzun müddət çəkməyəcək və məcbur olub dəvət edəcəklər. Mən orada səs verməyə baxdım. Sözü gedən səs vermədə bizə yaxın olan dövlətlər var idi. İtaliya, Serbiya, Sloveniya və s. dövlətlər də bizim əleyhimizə səs verdilər. Hətta Türkiyə dövlətindən olan 10 nəfərlik nümayəndə heyətindən 9-u lehimizə, biri əleyhimizə səs verib. Mən həmin deputatın kimliyinə baxdım və məlum oldu ki, o HDP üzvüdür. O cümlədən Albaniyadan bir nəfər əleyhimizə səs verib və onlarla münasibətlərimiz daim yüksək səviyyədə olub. Onun qənaətinə görə elə dövlətlərin Azərbaycanın əleyhinə səs verməsi qəribədir. Çünki onların Azərbaycanla çox ciddi iqtisadi, siyasi və humanitar əlaqələri var. Eləcə də Azərbaycan hər zaman bu dövlətlərə yardım əlini uzadıb. Ticarət dövriyyəsi kifayət qədər genişdir. Məncə nümayəndə heyətimizin dövlət müvəqqəti fəaliyyətini dayandırması bir müddətlikdir. Onsuz da Azərbaycan dövləti burada heç nəyi uduzmadı. Əksinə uduzan Aşpa olacaq. Çünki Aşpa Azərbaycan kimi bir dövləti öz sıralarından kənarlaşdırma planını qurursa, bu onun üçün yaxşı nəticə verməyəcək. Hətta orada Ukraynadan çıxış edən deputat bir daha sübut etdi ki, bunun təsiri Aşpaya olacaq. Nəinki Azərbaycana. Burada məsələnin əsas məğzi
Qarabağın işğaldan azad olunması və ərazi bütövlüyümüzün təmin olunmasıdır, deyə Vahid Əhmədov bildirir. Əziz tamaşaçılar, dəyərli izləyicilər, baxırsınız, demək, bu Vahid Əhmədovun açıqlamasıdır. İndi mən çalışıram ki, cəmiyyət tərəfindən qəbul olan deputatların, siyasətçilərin açıqlamasını verim, dostlar. Məsələn, cəmiyyət tərəfindən qəbul olmayan, arzu olunmayan, efirlərdə şəkillərini görmək istəmədikləri deputatlardan açıqlamalar vermək istəmirəm. Çünki dövlətin bu zamanında onlar qıcıq yaradılar. Hətta elə bir deputatlar var ki, onların dilindən %100 düz söz eşləndə də insanlarda qıcıq alıb. Mən bugünləri aidiyyət orqanlara səslənirəm ki, dövlətin ağır günü demək olmaz, bir imtihan qarşısındadır. Hələ ki, ağır günlərə var. Yəni, Avropa Şurası ola bilsin, sanksiya tətbiq edə. İndi etiraf eləyin, əziz dostlar, dəyərli tamaşaçılar. Avropa Şurası var, Avropa Şurası var, Avropa Birliyi. Avropa Şurası siyasi güc mərkəzidir. Avropa Birliyi isə bir Avropa İttifaqıdır. Harısa 27-yə yaxın səhv etmirəmsə üzvü var. O da hərbi güc mərkəzidir. Və burada əleyhimizə səs verən Avropa Şurasında çox təəssüflər olsun ki, əleyhimizə səs verən deputatların içində qardaş Türkiyə Respublikasından olan, Türkiyə dövlətinə olan bir yaramaz deputat var. Həmin yaramaz deputat da HDP-nin üzvüdür, dostlar. HDP. HDP üzvü olan deputatdan bundan artıq heç nə gözləmək mümkün deyil. Və o da bir suallar sırasındadır ki, niyə səhv etmirəmsə, Türkiyə orada 18 deputatla təmsil olunur. 10 nəfər deputat qalanı gəlməyibdir. O 10 nəfər deputatdan da biri Azərbaycan dövlətinin əleyhinə səs verib. Yenə deyirəm, əziz tamaşaçılar, dəyərli izləyicilər, bu münasibətlərdən heç zaman sizlərə də məsləhət görürəm ki, bir deputatın başından böyük bir hərəkəti, mənfi mənada Azərbaycan-Türk münasibət, Türkiyə münasibətlərinə heç vaxt təsir etməyəcək. Sizlərə, auditoriyada səslənirəm ki, Türkiyə-Azərbaycan qardaşlığını, strateji dostluğu, yəni Azərbaycan-Türkiyə münasibətləri indiyə qədər heç zaman bu səviyyədə olmayıb. Həmişə bir-birinə dəstək veriblər. Ən çox addımları da Azərbaycan-Türkiyə qarşı atıb. Əziz tamaşaçılar, dəyərli izləyicilər, hətta bir tədbirlərin birində görürsünüz o zaman cənab prezident İlham Əliyev də Erdoğanla bağlı, Türkiyə ilə bağlı səslənən suallara demiş ki, Erdoğan burada yoxdur, mən buradayım. Yəni, bu qədər inkişaf edib. Ona görə də çox xahiş edirəm, Türkiyə-Azərbaycan münasibətlərini heç zaman bir HDP üzvü olan hansı məqsədə görə nə niyyət edib bilmirəm. İndi, əziz dostlar, dəyərli tamaşaçılar, Aşbada Azərbaycanın əleyhinə kimlər səs verib, tam siyasını, siyahını sizə təqdim edəcəm. Baxın, əziz dostlar, dəyərli izləyicilər, və burada bizim dəyərli əziz tamaşaçılar, xəbər arası, veriliş arası xəbərlər gəlir. Türkiyədə 5,2 bal cündə zəlzələ olubdur. İndi bu barədə danışarıq. Digər separatçı liderlərin həbs müddəti 4 ay uzadılıbdır. Çox xahiş edirəm, kanalda olanlar verilişi bəyənin, paylaşın. Kanala abunə olmağı unutmayın. Çox xahiş edirəm, abunə. Sağ tərəfdə aşağıda abunə ol düyməsi var. O düyməni vurun. Və dostlar, Aşbada Azərbaycan əleyhinə kimlər səs verib? Tam siyahı, adlar. Məlum olduğu kimi, Avropa Şurası Parlament Assambleyasının yanvarının 24-də keçirilən iclasında deputatlar Azərbaycan nümayəndə heyətinin Aşbanın 2025-ci ilin yanvar sessiyasına qədər səs vermək hüququndan məhrum edilməsinə dair 15898 sayılı qətnaməsini təsdiqləyiblər. Qətnamə 76 lehinə, 10 əleyhinə və 4 bitərəf səs olmaqla qəbul edilib. Qətnamənin əleyhinə Türkiyədən 9 deputat, Yıldırım Toğrul Türkeş, Zeynəb Yıldız, Pelin Yılık, Meryem Göka,
Seda Gören Bölük, Sena Nur Çelik Kanat, Mehmet Akalın, Abdurrahman Babacan və Mustafa Canbey. Albaniyadan isə bir deputat Blerina Gilameti səs verib. Bundan başqa İsveçlərin 2, Norveçin, Bosniya və Hersegovinanın bir deputatı səs vermədə tərəfsiz qalıb. Yeri gəlmişkən, hər üç dövlətin digər nümayəndələri Azərbaycanın əleyhinə səs verib. Əziz tamaşaçılar, dəyərli izləyicilər, təkrar edirəm. Bundan başqa İsveçlərin 2, Norveçin, Bosniya və Hersegovinanın bir deputatı səs vermədə tərəfsiz qalıb. Yeri gəlmişkən, hər üç dövlətin digər nümayəndələri Azərbaycanın əleyhinə səs verib. Türkiyənin kürdləri təmsil edən Xalqların Bərabərlik və Demokratiya Partiyasından olan deputat Berdan Öztürk isə Azərbaycana qarşı mövqe tutub. Berdan Öztürk, əziz tamaşaçılar, dəyərli izləyicilər, yəqin ki, rejissorumuz Berdan Türk'ün də şəkillərin sizə buradan efirdən verəcək ki, tanıyasınız ki, bu deputat Azərbaycana qarşı belə bir mövqə tutub. Berdan Öztürk, çox xahiş edirəm, yəqin ki, birazdan izləyicilərimiz onun şəkilini də buradan görəcəklər. Əlbəttə ona sağ ol deməyəcəyik, ayıb olsun deyəcəyik ona, çox ayıb olsun. Burada deyir, kürdləri təmsil edən Xalqların Bərabərlik və Demokratiya ayıb olsun o deputata ki, onda təmsil elədiyi kürdlərin mərdliyi yoxdur. Kürdlər çox mərd olur. Mərd olur. Bu, namərdli elədi. Niyə namərdli elədi? İndi hər halda, əziz tamaşaçılar, onunla bağlı danışacağım. Əziz dostlar, yazın, fikirlərinizi yazın, davam edirəm. Azərbaycanın əleyhinə səs verən dövlətlər arasında Ermənistan, Almanya, Fransa, İtaliya, İspaniya, Portuqaliya, Belçika, Finlandiya, İsveç, Britaniya, Andorra, Avstriya, Xorvatiya, Danimarka, İslandiya, İrlandiya, Litva, Lüksemburg, Malta, Monako, Moldova, San Marino və Serbiya olub. Əziz tamaşaçılar, dəyərli izləyicilər, yəqin ki, izah edə bilirəm, yoxsa yox. Qətnamə 76 lehinə, 10 əleyhinə və 4 bitərəf səs olmaqla qəbul edilib. Həmin əleyhinə səs verən 9 nəfər Türkiyədən olub, 1 nəfər isə, dəyərli tamaşaçılar, Albaniya, Blerina Gilametti adlı deputat. 76 nəfərdə əleyhinə, təkrar edirəm, Azərbaycan əleyhinə səs verən dövlətlər arasında hansı dövlətlər var? Ermənistan, düşməndir. Bəzən yazır, mətbuatçıya sivil bir mövqə nümayiş elətdirir, qonşu Ermənistan. Bayaq da mən oxudum, bu bəzi saytlar yazır, indi sayt mən istinad edirəm, nə yazım, onu oxumalıyam da, əziz dostlar, istinad mədəniyyəti öz yerində. Amma, dostlar, Ermənistandan hələ qonşuluq qoxusu gəlmir. O düşməndir. Həmişə indiyə qədər mən öz yazılarımda düşmən kimi baxıram. O hələ bizə qonşu deyil. Qonşu başqa bir anlamda işlənir. Ermənistan, Almanya. Almanya, bilirsiniz, son vaxtlar elə o əleyhimizə səs verən, bizim əleyhimizə çıxış edən deputatların arasında Almanya deputatı da var. Fransa, düşmənimizin müəllimi. Fransa, düşmənimizin müəllimidir. Baxın, düşməndən də güclüdür. Ermənistan düşməndir, Fransa da düşmənimizin müəllimi. Əsrlər boyu
düşmən mövqeydə olub bizimlə. Bugün də o düşmənçilik pik həddə çatır. Davam edirəm. İtaliya. Niyə İtaliya? Ən böyük neft alan ölkələrdən biri İtaliya. Güclü ticari əlaqələrimiz var İtaliya ilə. Siyasi, iqtisadi güclü əlaqələrimiz var. Niyə İtaliya? Bax bu günləri rəsmilər, o deputatlar, o boş-boş danışan deputatlar var. Heç olmasa bir 5 nəfər, 3 nəfər bir ağıllı bir adamlar yığılın o deputatlar ki, niyə bu münasibətlər bu səviyyə gəldi? Axı heç kim gözləməzdi ki,